231. sayfadan ümumileştirici tapşırıklardan mesele 31. MN paraleldir AC. AMNC beraber 8 vurulsun. S üç bucak MBN. AC beraber de 12 ise MN'i tapın. Böyle bir üç bucak. Bu A, B, C üç bucağı. Bu ise MN parçası. MN paraleldir AC'ye oturacağı. Ve verilir ki S, A, M, N, C beraberdir. 8 vurulsun S üç bucak M, B, N. A, C beraber de 12 ise M, N'i tapın. Bu üç meseleni oxşarlıq xasiyyətlərindən istifadə edərək həll edəcəyik. Oxşarlıq xasiyyətlərinə görə bilir ki, əgər 2-3 bucaq oxşardırlarsa, onda onların sahələrinin nisbəti oxşarlıq əmsalının kvadratına bərabərdir. Yəni S 2 dənə 3 bucaqdır. S 2 və S 1 onların sahələridir. Onda S 2 bölünsün S 1 bərabərdir K oxşarlıq əmsalının kvadratına. K oxşarlıq əmsalıdır. Əvvəl bunu həll edirik bu məsələni. Sonra bu oxşarlıq əmsalının kvadratını yada salıb ispatında edərik. Bu xasiyyətdən istifadə edərək əgər S2 bölünsün S1 K kvadratına bərabərdir bundan istifadə edirik. Birinci bütün bu üç bucaq üçün üç bucaq ilə kiçik üç bucaq arasındakı əlaqəni tapaq. Əgər S A M N C 8 vur S M B N isə birinci bütün üç bucaq üçün böyük üç bucaq üçün yaza bilər ki S A B C bərabərdir S A M N C üstə gəl S M B N bərabərdir. Yəni bu hissə ilə bu ikinci üç bucağın balaca üç bucağın sahəsinin cəmi bütün üç bucağın sahəsidir. İndi buradan verilənlərə görə S A M N C 8 S M B N isə yad yerinə yazdım onu. Üstə gəl S M B N. Bu isə qaldı. Buradan alırıq ki bu bərabər 9 dənə 9 S M B N. Deməli böyük üç bucaq S A B C bərabərdir 9 vurulsun S M B N. Böyük üç bucaq bu ikinci kiçik ikinci üç bucağın sahəsinin 9 dəfə böyükdür. Bu 2-3 bucaq isə oxşardır. Bu bucaqlar ortaqdır. Bu tərəfi oturacağı paraleldirsə, onda bu bucaqlar da uyğun olaraq bərabərdir. Deməli 3 bərabər bucağına görə bu 2-3 bucaq oxşardır. Onda onların sahələrinin nisbəti S, A, B, C-nin S, M, B, N-ə olan nisbəti bu 2-3 bucağın oxşarlıq əmsalının kvadratına bərabərdir. Buradan oxşarlıq əmsalını tapaq. S, A, B, C 9, M, B, N isə onda bu nisbət S, A, B, C bölünsün S, M, B, N 9-a bərabər. O da bərabərdir K kvadratına. Onda buradan belə çıxır ki, K bərabərdir 3-ə. Oxşarlıq əmsalı mənfi ola bilməz. K 3-ə bərabərdir. İndi oxşarlıq əmsalı 3-ə bərabərdirsə, onda bu 2-3 bucaq oxşar olduğu üçün AC bərabərdir K vurulsun MN-dir. Buradan MN
beraber olar AC bölünsün K. AC 12'ye beraberdi. K ise 3'tü. Bunda bu beraber olar 4'e. Deməli MN 4'e beraberdi. İndi qayıtsa oxşarlıq xasiyyəsini yada salaq. Yəni 2-3 oxşar üçbucağın sahələrinin nisbəti oxşarlıq əmsalının kvadratına bərabərdir. Bunu yada salaq. Tutaq ki, 2 dənə üçbucaq verilib. Oxşar üçbucaqlar. Qoy olsun belə bir şəkildə bu biri. Bu da ikincisi. Bunun tərəfi oturacağı olsun A1, bu olsun A2. Hündürlüyü olsun bunun H1, bunun da hündürlüyü olsun H2. Bu iki üçbucaq oxşardırsa, bunlar arasında yaza bilərik tərəfləri mütənasibdir. Birinci üçbucağın sahəsi oturacağı A1 bərabərdir. K vurulsun A2-yə. Bu K oxşarlıq əmsalıdır. Həmçinin H1 də yaza bilərik K vurulsun H2-yə bərabərdir. Birinci üçbucağın sahəsi üçün S1 bərabərdir 2-1 A1 vur H1. İkinci üçbucağın sahəsi üçün 2-1 A2 vur H2 yaza bilərik. İndi burada birinci tənlikdə A1-in yerinə A2 ilə olan ifadəsini, H2-nin yerinə H1 ilə olan ifadəsini yazsaq. Onda alırıq ki, S1 bərabərdir 2-1. A1-in yerinə yazıram K vurulsun A2. H2-nin de yerini yazıram K vurulsun H2 bərabərdir. Buradan K vurulsun K. K kvadratını çıxardım qabağa. 2-1 vurulsun A2 vur H2. Vursa bərabərdir K kvadratı. 2-1 A2 H2 isə S2-yə bərabərdir. Mən burada yazıram S2. Aldıq ki, S1 bərabərdir K kvadratı vur S2-yə. Yəni, iki üçbucağın, oxşar üçbucaqların sahələrinin nisbəti, buradan S hər iki tərəfi yaza bilər ki, S1-ə bölsək, və yaxud da S2-yə bölsək hər iki tərəfi, S1 böl S2 bərabərdir K kvadratını alırıq bu düsturdan. Yəni 2 oxşar üçbucağın sahələrinin nisbəti oxşarlıq əmsalının kvadratına bərabərdir.